Şuşa, bu ad bize neler demir? Şairler, bestekarlar, müğenniler vətəni, şeir, musiqi ocağı, mərdlik, dönməzlik mücəssəməsi. Cıdır düzünün isti qucağına sığınıb uyumuş bu şəhərdə hər qaya, hər daş, hər küçə və hər ev tariximizin bir səhifəsindən xəbər verir. Şuşa qalası, Ağa Məhəmməd Şah Qacar basılmaz ordusunu bura çəkəndə 33 gün qan su yerinə axdı. 33 gün igidlərin nərəsi kəsilmədi. 33 gün anaların xeyir duası qəhrəmanların qoluna qüvvət, gözünə işıq verdi və nəhayət 33 gün böyük bir şairin odlu misraları dildən dilə gəzdi, Azərləri xoş iqbal və saadət uğrunda döyüşə səslədi. Vaqif könüllərin həmdəmi, Qarabağın düşünən beyni, döyünən qəlbi oldu. Sonralar Qacar cəllad istəyinə çatıb Şuşanı qanına qaltan edəndə, Vaqif yenə yağı qarşısında baş əymədi. Şair qəlbi dünyalara sığmayan Vaqif, bu sıldırım qayaların qoynunda özünə sığınacaq tapdı. Dövrünü, zamanəsini qamçıladı. Mən cahan mülkündə mütləq doğru halət görmədim. Hər nə gördüm, əyri gördüm, özgə babət görmədim. İllər keçdi, xalq öz şairini unutmadı. Qarabağ xanlığının vəziri Molla Pənah, şair Vaqif kimi hər ürəkdə özünə əbədi yuva saldı.